Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ötən həftə Prezident İlham Əliyev əmək pensiyalarının indeksləşdirilməsi haqqında sərəncam imzaladı. Sərəncamı əsasən 2024-cü il yanvarın 1-nə dək təyin edilmiş bütün pensiyalar 2023-cü il üzrə orta aylık nominal əmək haqqının illik artım tempinə uyğun olaraq 11,2% indeksləşdirilməklə bu ilin 1 yanvar tarixindən artırılır. Adətən hər ilin əvvəlində pensiyaların artımı ilə paralel şəkildə dövlət sektorunda çalışan işçilərin də maaşlarının artımı ilə bağlı qərar verilirdi. Yəni, hər iki müavinətin indeksləşdirilməsi təxminən eyni vaxtda təsadüf edirdi. News24 az xəbər verir ki, mövzu ilə bağlı Yeni Sabah Az'a danışan iqtisadçı ekspert Natiq Cəfərli bildirib ki, hazırda bu barədə rəsmi məlumat yoxdur. Hələlik bununla bağlı hansısa rəsmi məlumat yoxdur. Hər il maaş və pensiyaların indeksləşməsi paralel aparılır da. Seçkilərdən öncə təqaüdlərlə bağlı qərar verildi. Maaşlarla bağlı isə hələ qərar yoxdur. Açığı bunun nə vaxt olacağını indidən söyləmək də çətindir. Çünki qanunvericilikdə bu artımların müddətləri müəyyənləşdirilməyib. Sadəcə, hökumətin hər il orta aylık əmək haqqının artım tempinə və ya inflyasiyaya göstəricilərinə uyğun olaraq əmək haqqlarında indeksləşmə aparmalı olduğu qeyd olunub. Ona görə də indidən nəsə demək çətindir. Ekspert maaşlarla bağlı qərarın yaxın günlərdə verilə biləcəyini istisna etməyib. Ehtimal edirəm ki, yaxın vaxtlarda parlament seçkiləri ilə bağlı qərar verilə bilər. Ola bilsin ki, bu qərardan öncə maaş artımı ilə bağlı yeni bir qərarın elan olunması baş versin. Bəlkə də bunlar hansısa bir seçki alqoritminə görə hesablanıb. Amma nə vaxt və hansı gün olacağını söyləmək çətindir.